بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين حمدا كثيرا طيبا مباركا فيه اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى اله وصحبه اجمعين اما بعد السلام عليكم ورحمه الله وبركاته Əziz qardaşlar Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki Əmāru ummatī mā bayna 60 ilə 70 Ümmətimin ömrü 60 ilə 70 arasındadır və aqalluhum men yujuz zalik az bir qismi bu yaşı keçəcək ümmətimin ömrü 60 və 70 arasıdır az bir qismi bu yaşı keçəcəklər və biz baxanda görürük ki həqiqətən də bu ümmətin yaşı az olur 60-70 arası olub. Çox az insanlar, tək-tük insanlar olub ki, sahabələr peyğəmbərin zamanında yaşayan və ondan sonra yaşayan sahabələr bu yaşı keçiblər. Məsələn, Enes ibn Malik rəziyallahu anhu 100-dən çox yaşayıb. Necə bilirsiniz, 103 yaş. Yoxdur məsələn Əsmə bint Əbu Bəkr Əbu Bəkrın qızı Əsmə 100-ə yaxın yaşayıb. Yaxud Həsən ibn Sabit səhabə 100-ə yaxın yaşayıb. Lakin ğalibən ümumən baxanda, ümumən götürəndə həqiqətən də Peyğəmbər sallallahu alayhi və sallam dediyi kimidir. 60-70 il arasıdır. Və bu da bizə Ona öyrədilir ki, əziz qardaşlar, vaxt azdır. Vaxt sürətli keçir. Və hər bir insan mömin vaxtına dəyər verməlidir. Qiymət verməlidir. Səmərəli keçirməlidir. Çünki 60-70 arasıdır. Və bəzilərimiz görəsən 40 yaş, 45 yaş, 50 yaş bu yaştayıq. Yani vakt gedir suretle. Peygamber sallallahu aleyhi ve sellem hadiste deyir. Seb'atun yuzilluhumullahu fi zillihi yevme la zilla illa Yetti sinif insan var ki onlar heç bir kölgenin olmadığı gün Erşin kölgesinde kölgelenecek. Yetti sinif. Onlardan biri Allah'ın Resulü aleyhi salatu ve vesselam buyurur. Şebbun neşe'e fi ibadeti llah cavandir o cavan ki Allah'a ibadetle böyüyüb ömrünü Allah'a ibadette keçirib alinlər deyirlər ki əziz qardaşlar cavan ömrünü Allah'a ibadette keçirib bu yaş 40-a qədərdir əgər 40-ı keçsə artıq hədisə daxil deyil bu hadisə daxil ola bilmir. Çünki 40-dan sonra vəziyyət başqa cürdü. 40-dan sonra vəziyyət başqa cürdü. Ona görə sələflərdən varid olub ki, onlar 40 yaşına çatanda artıq döşəyini yığırdı. Nə mənada döşəyini yığırdı? Artıq qabaqçı kim yatmırdı? Yəni yatmaq vaxtı deyil gecələrini ibadətdə keçirirdi. Döşəyini yığırdı yəni. İmam Məlik, rahimehullah deyir ki, mən deyir insanlar gördüm. Onlar dünyanı və elmi tələb edirdilər. Qarışmışdılar insanlara. Elə ki 40 yaşını haqladılar, 40 yaşa çatdılar. Onlar deyir, təkliyə çəkilirdilər deyir. Çəkildilər təkliyə ancaq ibadət edirdilər. Çünki 40-dan oyana artıq ömür azdı. Yəni 40-dan oyana, əziz qardaşlar, yatma vaxtı deyil, yəni. Ancaq ibadətlə məşğul olmaq, ona görə deyirlər ki, təkliyə çəkilirdilər. Yəni öz günlərini ağlıyırdılar. Qorxurdular 40-dan sonra. Və biz baxanda görürük ki, vaxtın dəyəri vaxtın qiyməti olduqca böyükdür, əzəmətlidir. Hətta Allah subhanahu və təala Quranda necə bilirsiz, vaxta and içib. Vaxta and içib. Vel-fəcr, məsələn. Fəcrə and olsun. Fəcr vaxtdır. Zaman. Yaxud məsələn, vəd-duha. Doha vaxtı yaxud vəl-aṣr əsrə and olsun. Əsər də vaxt, vaxtın adıdır. Yaxud məsələn və-subḥi izəsfarə səb çağına and olsun. Və necə bilirsiz, Allah nəyə and içirsə, o nəyi göstərir? Bir şeyin əzəmətliyini O qədər əzəmətli bir şeydir ki, Allah and içir ona. Vaxtda da and içibsə, deməli vaxt əzəmətlidir. Və nusus, əziz qardaşlar, dəlalət edir ki, insan peşman olacaq keçirdiyi vaxtlarına görə. Allah Subhanəhu və təala buyurur: "Hətta izə caə əhədəhumul məut qala rabbi rabbi rəcun." Onlardan birinə ölüm Geldiği zaman onlar diyecekler ki Ey Rabbim Gaytar Yani ölmeyeyim Gaytar Niye Lealli صَالِحًا salihan Fime teraktu Etmediğim salih emelleri edim diye Peşmançılıktı yoksa yok Peşmançılıktı Allah Teala diyecek ki Kelle Hayır İnneha Kelimetun Huva Qailuha O Onun dediyi boş kəlmədir. Yəni qayıdış yoxdur. Edən idinsə vaxtın var idi. Gərə orada edərdin. Ona görə peyğəmbər sallallahu alayhi və sallam deyir ki: Ni'matani magbunun fihema kəsirun minan nas. İnsanların üzərində 2 nemət var. O nemət barəsində insanların çoxu aldanış içindədir. Məxbun. Məxbun, əziz qardaşlar, ğubun sözündəndir ğubun. Ğubun ticarətdə uduzana deyirlər. Ticarətdə ziyanə uğrayana ğubun deyirlər. Məsələn ərəblər Bir insan ticarətə girirdisə, o ticarətdən ziyanla çıxanda ziyanla. Ona xubun deyirlər. Və Peyğəmbər sallallahu alayhi və sallam bilir ki, insanların çoxu məxbundur. İki şey var üzlərlərində, üzərlərində iki şey var. O iki şey baxımından. Birincisi əs-sıhhatu, səhhat sağlamlıq. Yəni qaydırını bilməyən insanların çoxu aldanış içindədir. Xəstələnəndə bilir nədir? Biri də el-fərağu vaqt. Vaxt boş keçirdiyi vaxt. Yəni insan vaxtını boş keçirdirsə, dəyər vermirsə, boşdusa məqbundur deyir. Ona görə sələflərdən biri deyir ki, əgər sənin günün dünənçi kimidirsə, sə məğbun sandır. Nə demək istəyir? Əgər sənin bugünkü günün dünənki keçirdiyin gün kimidirsə, o insan məğbundur. Yəni hədisə daxildir, aldanış içindədir. Nə demək istəyir? Dünənə nisbətən bu gün artırmamısan. Bəli. Dünən hansı əməllər idi? Bu gün də elədirsə, artırmamısansa, hədisə daxil isən, sən də o insanlardansan, yəni. Digər hədisdə Peyğəmbər sallallahu alayhi və sallam deyir: "La tazulu qadama 'abdin hatta yus'ala an 'umrihi fima athnahu." İnsanın qiyamət günü ayaqları heç yerə tərpənməyəcək. Yəni qiyamət günü getdi yoxdur o barədə soruşulmayınca. An umrihi ömrü barəsində. Fima afnahu neylə keçirib. Sən qiyamət günü dayanacaqsan, soruşulacaq ondan sonra gedəcəksən. Soruşul soruşulmayınca heç yerə tərpendi yoxdur. Və bu da qorxulu hədisdir. Göstərir ki bizə vaxtı zay etmək olmaz. Ona göre seleflerden biri deyir ki, insanın vaxtı, onun ömrü, kızıldan ve gümüşten daha değerlidir. Kızıldan ve gümüşten daha değerlidir. Niye? Çünkü kızıl, gümüş, bunlar ele bir şeydi ki, gettiyse, yok oldusa, Kaytarmak olur yoksa yok? Olmur? Olur. Kızıldı, bugün yoktu sabah var. bu gün səhətdən səbə bin aldın yerinə gəldi vaxt getdisə qaytarmaq olur o keçən vaxtları qaytara bilirsən qardaşım vallahi olmur yəni dünən getdi və salam hansı dəyərlidir vaxt bir şey ki qaytarmaq olmur o daha dəyərlidir bir şey ki qaytarmaq olur ucuzdur ucuzdur o birsinə nisbətdə ona görə vaxt çox önəmlidir əziz qardaşlar ibn məsud İbn Məsuud səhabə rəziyallahu anhu deyir ki, mən deyir, bir şeyə görə peşman olurdum. Yaxud bir şeyə görə peşman oluram həyatda. Təsəvvür edin, səhabə deyir. Deyir, günümün üzərinə gün gəlir və o günə əməlimdən əlavə etmədiyim gün ən peşman olduğum gündür. Yəni gün gəlir üzərimə Əlavə etmirəm, əməllərimin üzərinə ə, əlavə əməl etmirəm. Ən peşman olduğum gün budur deyir. İnsanın çəkdik peşmançılığa bax. Görün nəyi fikirləşir. İmam Şafii rahimehullah deyir ki Sahibtu sufiyyata. Mən deyirəm, bir müddət sufilərlə yoldaşlıq etdim. Fəmə intəfətu minhum illa iki kəlmətin. Onlardan yalnız iki kəlmə öyrəndim deyir. İki kəlmələri var idi ki mənə fayda verdi deyir. Başqa heç nə. Yəni sufi lər belə deyirdilər və İmam Şafi onlardan fayda götürüb. Birinci deyir: "Səmi'tu hum yaqulun." Eşitdim ki, deyirlər ki, "Əl-vaqtu sayfum." Əl-vaqtu sayfum. Vaqt qılıncıdır. Fə in kəta'təhu illə kəta'əka. Ya Sanchez eşəyisən onu, ya da o səni kəsəcək. Yəni ya lehinədir, ya da əleyhinədir. Bu birinci kəlməy idi faydalanmışdılar onlardan. İkinci wa nafsuk. Sənin nəfsin. İn şəğəltəhə bil haqq illə şəğəlatka bil batil. Ya o nəfsini haqqla məşğul edəcəksən, ya da səni batillə məşğul edəcək ya da səni batillə məşğul edəcək. Bu söz başa düşülür? Nəfs. İnsanın nəfsi necədir? Belə deyirdilər sufilər, ya bu nəfsi, o canı, o daşıdığın can ki var, ya onu haqq olan şeylərlə məşğul edəcəksən, haqqın üzərində olacaqsan. Ya da boş dayandı yoxdur deyir. Batillə məşğul olacaq. Batillə məşğul olacaq. Ya yönəldəcəksən haqqa, ya da belə deyə bilməyəcəksən haqqı etmirəm ortada saxlayıram. Xeyr, ya da batillə məşğul olacaqsan. Bunda faydalandım deyir. Bu iki şey mənə fayda verdi deyir. Ona görə Hasanul Basri, rahimehullah, təbiinlərdən deyir ki, mən insanlar gördüm. Onların vaxtda olan hərsliyi sizin deyir, dinara, dirhəmə olan hərsliyinizdən daha çox idi deyir. Subhanallah. İndi vaxtı nail bir həmd idi. İndi dollar manatdı yani. İnsanlar var, onların dollara, manata hərisliyi necədir qardaşım? E Demə ehtiyac yoxdur. Hərisdirlər. Həris son dərəcədə. Mən də insanlar gördüm, onlar vaxtlarına daha çox həris idi deyir. Subhanallah. Ona görə İbn Qayyim rahiməhullah özünün yazdığı möhtəşəm fəvail kitabında deyir ki, "İdaətul vaqt" şədən ölüm vaxtı zay etmək ölümdən daha pisdir məşhur sözü var vaxtı zay etmək ölümdən daha pisdir nə demək istəyir bu sözündən vaxtı zay etmək ölümdən necə pis ola bilər niyə ona görə ki əziz qardaşım ölüm səni nədən ayırır bu dünyadan düzdür öldün bu dünyadan ayrıldın Vaxtı zay etmək səni Allahdan və axirət diyarından ayırır. Vaxtı zay etmək ona görə bu daha pisdir, bu daha şiddətlidir qorxusu. Ondansa vaxtını zay elə. Əgər təsadüf olsa ondansa ölüm sənə daha xeyirlidir vaxtı zay etməkdən sən. Yəni sələf sələf. Sələf deyəndə kim qəsd edilir? Sələf baxım məsələn mən deyirəm yaxud biz deyirik yaxud qardaşlarımız deyəndə ki sələf kim qəsd edilir sahabələr tabinlər və onlara tabe olan ətbey tabinlər üç xeyirli nəsil sələf imamları olduqca dəyər verirdilər qardaşım vaxtlarına deməylə qurtarmaz yəni onlar onların bu barədə sözləri Məhəmməd ibn Suləmə Məhəmməd ibn Suləmə rəziyallahu anhu Böy hadis alimlerinden olup hadis rivayet edirdi. Peygamberin sallallahu aleyhi ve sellem hadislerini İmam Zehebi bu insanın bu kişinin tercüme halini yazanda dir ki telebesi Abdurrahman İbni Mehdi dedi ki onun hakkında eğer hemmede, eğer hemmede değilseydi ki sabah öleceksen deyir əməlinin üzerine hiçbir əməl etmeyecekti deyir. Yəni nə demək istəyir? Nə var, bu gün hamsını edir. Desəydilər sabah öləcəksən ya Muhammed. Heç bir əməl əlavə etməyəcəkdi. Etdiyi əməllərin üzərinə. Və bu da onu göstərir ki, vaxtlarını doldurmuşdular salih əməllərlə. Boş vaxt yox idi ki, ora salih əməl əlavə etsin. İbadətdə keçirirdilər. Hətta Yunus ibn Muhammed, rahimehullah deyir ki, "Mətə Hammad ibnü Seləmə fil məscid və o yəsəli. Hammad ibnü Seləm məsciddə namaz qalandı öldü" deyir. Məsciddə namaz qalandı dünyasını dəyişdi. Necə olmalı idi, qardaşım? Necə olmalı idi? Bir insan ki ömrünü ancaq ibadətdə keçirir, harda ölməlidir? Başqa yol yoxdur, qardaşım. El -ceza min cinsil amel. Mescitteydi deyir, namaz kılırdı, öldü. Subhanallah. Ne böyle insanlar olublar yani. Hatta vallahi Ebu Hatim bu da böyle alimlerden olup değil ben deyir daha doğrusu deyir ki bazı selefilerden rivayet olunub ki Abu Hatim deyir. Bəzi sələfilərdən rəvayət olunub ki, onlar ayaq yoluna daxil olanda övladlarına deyirdilər ki, oxu, məqbul olsun. Niyə? Çünki, əziz qardaşlar, ayaq yolunda zikr eləmək olar, hədis oxumaq, Quran oxumaq, belə şeylər ehtiyacı Ödənilən vaxtı, ehtiyac ödəyə, ehtiyacın ödənilən vaxtı belə şeylər olmaz danışmaq. Allahı zikr eləmək olmaz. Bu səbəbə görə bir halda ki danışmaq olmaz. Bəs qulaq asmaqlar yoxsa yox? Qulaq asırsan rahat danışmırsan ki, düzdür? Övladına deyir ki, "Ordan oxu, mən qulaq asıb." Orda da fayda götürmək istəyir. Orda da faydalanır. İndi burada nə baş verir? Belə bir insan necə keçirər ömrünü? Əgər bir insan orada da faydalanırsa. Görün indi adi həyatı necədi yəni. Yəni orada dəqiqələrdir, düzdür? O dəqiqələri bada vermək istəmir. Boş keçirmək istəmir ki, orada da faydalanсын. Hədis oxuyurdular, qula asırdı. Hədis oxuyurdular, qula asırdı. Ona görə əziz qardaşlar, alimlər deyirlər ki, bu dünya həyatı meydandır. Bu vaxt Allah verip bize bu meydandı meydan. Sen bu meydanda Allah'la ticaret edirsen. Allah'la ticaret edirsen. Ve Allah'la ticaret eden insan semeresiz kalabilir. O ticareti zay olabilir. Yok kardeşim. Sen ticarete girmişsen bu dünyada Allah'la. Allah Subhanahu wa Taala buyurur: Ya ayyuhallazina amanu ey iman gətirənlər, həl edullukum ala tijaretin tunciikum min azabin alim? Sizə elə bir ticarət fikir verim? Sizə elə bir ticarət göstərimmi ki, o ticarəti etsəniz sizi Allahın şiddətli əzabından qoruyacaq. Ha qardaşım bu ticarəti özümüzdən çıxartmamışıq. Sizə elə bir ticarət göstərimmi? Hal adullukum ala tijaratin tunjiikum qoriyur <görüyür> sizi. Nədən? Allahın əzabından. Tu'minuna billahi wa rasulih. Allah və Rəsuluna iman gətirirsiniz. Vessalam. Yəni Allahın əmrlərini, rəssullarının, rəsulunun əmrlərini yerinə yetirib, qadağan etdiyi şeylərdən çəkinməklə ticarətə girirsiniz və bu ticarət sizi Allah'ın hesabından koruyor. <laughs> Diğer ayette Allah Subhanahu ve Teala buyurur. İnnellezine yetlun kitaballahi. O kesler ki Allah'ın kitabını okuyor. Ve akamus ve namaz kılır. Ve enfaku mimma Onlara verdiğimiz ruziden harcılır sirren ve alaniyeten halvette ve aşyarda. fikir verin yercuna ticareten ticarete ümit dediler. Kardeşim yercuna ümmü dediler. Neye? Kimler? Kimler ümmü edir? O kesler ki Allah'ın kitabını okuyor, namaz kılır, sedeke verir, gizlinde başkarda. Onlar ümmü dediler. Ticareten len tebur. O ticarətəcə zay çıxmır o ticarət. O ticarət səmərəsiz qalmır deyir Allah Subhanahu və Taala. O ticarət səmərəsiz qalmır. Bax o ticarətə ümid edirlər. Qardaşım insanlar bu dünyada necədir? Bu dünyada ticarət edən insanlar, onlar ki ticarətlə məşğul olur, onlar son dərəcədə diqqətli olurlar ki, udusunlar yoxsa uduzmasınlar. Uduzmasınlar, düzdür? Hey çalışırlar gecə gündüz. Səhər qalxmaq lazımdır getmək üçün. Səhər qalxır ki, ziyanə getməsin. Necə güdürlər qardaşım ticarəti? Bunun arxasında nə dayanır? Dünyə ticarətinin mal var dövlət. Burda qorxuruq. Vallahi qorxuruq burda. Son dərəcədə diqqətli oluruq ki, boş birdən boş Boş gedər, hədər gedər. 1 ay işləyirəm. Heç nə yoxdur. Qorxur. Ona görə son dərəcədə diqqətlidir. Amma Allahla ticarətə gələndə qorxu yoxdur. Süb namazına yatıb qalır. Namaz ticarət də Allahla. Halbuki hansı ticarət daha səmərəlidir? Bu ticarət səni Allahla ticarət. Allahın əsax bundan qoruyur. O ticarət yox. Oft ticarət sələb dünyada fayda verir, pul gətirir, mal. Budur səmərəsi. Bu əzabdan qoruyur. Əzabdan qoruyan ticarəti zay etmişi. Başqa ticarətə dalınca qaçmışı. Biri soruşa bilər ki, Rəşad qardaş, biz bildiy vaxt əhəmiyyətlidir. Vaxt önəmlidir, dəyərlidir. İnsan vaxtının bərəkəti üçün vaxtının bərəkəti üçün nə etməlidir? Biz deyirik ki, görülən işlər, görülən şeylər çoxdur. Bunu əldə etmək üçün, məsələn, vaxt boş keçir, oturursan, saatlarla otururuq. Bir kafedə, bir restoranda yeyirsən, içirsən, 2 saat, 3 saat boş-boş məclislər. Bu səmərəsiz vaxt. Bu səmərəsiz vaxt. Alimler diyorlar ki en birinci görülen iş Allah'a dua etmeydi, mütlakdı, mütlakdı kardeşim. Nece dua? Allahım vaktime bereket ver. Allahım vaktime bereket ver. Niye? Niye kardeşim? Niye Allah'a dua etmeye lazımdı vaktim bereket için? Çünkü ha? Yok. Ona göre ki bereket kim dedi? Allah'ın elinde di. Kimden istemeliydin ki kardeşim? Hara sen. Bir şey ki onun elinde Ona üst tutma olsan yoksa yok. Salam kardeşim. Peygamber aleyhi salatu diyor deyir ki el bereketu min Allah. Bereket Allah'tandır. Demeli sana da de bereket lazımdır. düzdü. Vaxta bəraket lazımdır, vaxta vaxtan. Ona üstümaq lazımdır. Dua ilə məlahasımdır, yalvarmaq lazımdır. Ona görə Əiz İbn Əbdüssəlam, mərhəmməhullah, gözəl bir sözü var, gözəl bir sözü. Allaha Allahsız gedib çatmaq mümkün deyil deyir. Nə demək istirir? olmaz. Dua iləmadan. Allaha Allahsız gedib çatmaq. Yəni sən Allaha çatmaq istəyirsən, düzdür? Allaha çatmaq istəyən hamımız. Allahsız. Yəni ona dua etmədən ona üst tutmadan gedib çatmaq olmur. Allaha Allahsız çatmaq olmur, başqa şeylərə necə, qardaşım? Ona görə vaxt Bir şey ki vaxtın bərəkəti Allahın əlindədir. Mütləq əlində olana üst tutmalısan ki, Allahumma barik fi waqti au ala waqti vaxtıma bərəkət ver. Daima dua eləməlisən. İkincisi Allahın kitabını oxumaqdır. Hə, biri deyə bilər ki, qardaşım Allahın kitabını oxumaq Vaxtın bərəkətli olması üçün nə kimi əlaqəsi, rabitəsi var? Biz deyirik ki, olduqca böyük əlaqə var. Olduqca böyük rabitə var. Allahın kitabı mübarək kitabdır. Bərəkətli kitabdır. Allah subhanahu wa taala onun kitablarını, onun kitabını oxuyana vaxtına bərəkət verir. Sən nə qədər çox Quran oxuyacaqsan, Bir o qədər vaxtın bərəkətli olacaq. İnanmırsan? Cərrəb. Cərrəb, qardaşım. Təcrübə elə. Keçik təcrübədən görün nə baş verir. İndiki insanlarda bərəkət var yoxsa yoxdur vaxtlarında? Yoxdur, qardaşım, itib. Qram yoxdur. Qram. Səmərəsizdir vaxt. Niyə? baxırsan ki ümumiyyətlə nəyin ki quran oxumur, hərfləri bilmir. Qardaş necə bərəkət əldə eləsin adam? Bir şey ki burdadır. Siz təsəvvür edirsiniz sələf necə quran oxuyurdu? Bilirsiniz də hamınız. O Ramazan ayında danışıllaq qardaşlarımız necə xətim edirlər sələf imamları. Hər gün bir dəfə, Ramazanda 2 dəfə xətim. Ha qardaşım, hər gün xətim nə deməkdir? Bəs başqa şey, ə, qardaş, deməli nədir? Bərəkət. Sən təsəvvür eləmirsən? Ola bilər təsəvvür edə bilməyəsən bunu. Məsələn, İmam Əhməd Rəhiməhullah əshabı deyir ki, gecə 300 rükət namaz qılırdı. Bir gecədə 300 rükət. Sən də sayırsan ki, işa namazından sonradır da bu gecə namazı, düzdür? Fəcrə qədər qılınır da. Sən fəcrdən sonra gecə namazı yoxdur axı. Gəl vuraq dəqiqələrə. 2 rükəti vur. Neçə dəqiqə? Neçə dəqiqə qala bilərsən? Belə baxırsan ki, "A, yox qardaşım, bu nə əşq qardaş" desən, bu gələn xəbər zəyifdir. Baxırsan ki, səhihdir isnadı. Doğrudan da qılıb nə baş verir? Ə, sən bilmirsən. Vaxt bərəkətli olanda olur bu. Olur bu qardaşım, vallahi. Olar eliyirdilər. Bir gündə xətim, gündə xətim ə, nə deməkdir? Quranı əvvəlindən axırına qədər oxuyur adam. Bəs başqa Quran oxuyur deyə bərəkətli olur. Kur'an okuyur diye vaktine bereket verir Allah. Bütün hayır, bütün hayır, bütün hayır. istisnasız Allah'ın kitabındadır. Yani kitabı okumaktadır. Kitabı okuyursa ona göre İbrahim. Hani İbrahim? Ne dir ata? Ha, ne ne neme lazımdı? Ha, gece gündüzlüzdü. Diyanmadan. Diyanmadan. Allah vaxta bərəkət verir onda. Bu görürsən ki, nə qədər şeylər edirsən Quran oxumaq. Lakin bir çox müsəlmanlar, çox təəssüflər olsun ki, oxumur. Bəziləri də bundan daha pis, oxuya bilmir deyə oxumur. Oxuya bilmir deyə oxumur. Neçəncə idi bu? 2. 3-cü qardaşım səbəb istəsən ki vaxtında bərəkət olsun namazın vaxtı girən kimi qılmaq girən kimi gör Allah necə vaxtına bərəkət verir namazın vaxtı girən kimi biri var namazın vaxtı girdi düzdür qılaram ə e, qılaram deyirsən ehtimam göstərmirsən vaxta bərəkət olmayacaq O insan ki son dərəcədə diqqətlidir. Hey, güdür vaxtı ki vaxta girməmişdən qabaq güdür. Güdür ki namazın vaxtı gəlsin qılım. Bax qardaşım elə bil ki zöhr saat 1-dədir, düzdür? Bu 11-dən fikirləşir. 12-nin yarısı, 12-nin yarısı vaxtdır. Vaxtı güdür. Vallahi o insan vaxtda bərəkətli olacaq. Namaz xeyirdir, bərəkətdir. namazda olan bereket, namazda olan xeyr. Lakin hansı namaz? Yola verilen namaz? Yok kardeşim. Ona göre o insanlar ki namazlarını yola verir. Ha, bir de o yana, deyirsən namazın vaxtıdır, baxım, hə namazın vaxtıdır deyir. Ha, bilmir deyir. Ha, deyirsən çıxır namazın vaxtı, tez qılın. Belə. Bir de var ki, güdür. Bütün xeyr, bütün bereket namazdadır. ən əzəmətli ibadət. Lakin insanlar bir çoxu zay edib. Sonra istighfar və salavat nusus təlalət edir, qardaşım. İstighfar və salavat bir yerdə. Nə deməydi istighfar və salavat? Çoxlu estəğfirullah demək və Allahumma salli wa sallim ala nabiyina Muhammad. Salavat gətirmək peyğəmbərimizə alayhi salatu vesselam. Hər kün davamlılıq şəkildə dilini istighfara və salavata öyrədəcəksə əbşir bil xeyr. Onun vaxtında bərəkət olacaq. İnanmırsan? Elə. Görəcəksən ki, vaxtında necə bərəkət var. Nə qədərdir bu? Atırdım. 35 dəqiqə. Bu qardaşım e, müxtəsər şəkildə bax bunu demək istirdim, vaxta bağlı istədim. Həm özümə e, nəsit edirəm bu dərsi xatırladıram və həm sizlərə e, Allahdandır istəyirəm ki, dinləyənlər və baxanlar üçün faydalı olsun. Bizim keçən